Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Mədəniyyət xəbərlərinə baxırsınız. Əvvəlcə anonslara nəzər salaq. Gəncə Dövlət Dram Teatrında bərpadan sonra ilk nümayiş olunan tamaşa Cavad Xan oldu. Turizm sahəsi üzrə həm peşə təhsili almaq istəyənlərə turizm sahəsində dual təhsil proqramı imkan yaradır. Ümumilikdə peşə təhsilinə daha çox gənclərimizi biz cəlb etmək istəyirik. Bugünkü buraxılışımızda zərgərlik sənətinin incəliklərindən də xəbərdar olacaqsınız. Bu üzü 3D grafikada işlənib, zebrajda işlənir, verilir polimerə, 3D printə yəni. Polimerdən çıxarılır, verilir litiyoya. Bitiyodan sonra gəlir zərgər işlə. Alejandro Sanz pandemiya səbəbindən yarımçıq qalan dünya turunu bərpa edir. İndi isə ətraflı. Hörmətli tamaşaçılar, bugünkü buraxılışımıza kədərli xəbərlə başlayırıq. Xalq yazıçısı Azərbaycan Kinematoqrafçılar İttifaqının sədri Rüstəm İbrahimbəyov martın 10-undan 11-nə keçən gecə Moskvada dünyasını dəyişib. Uzun sürən xəstəlikdən sonra 83 yaşında vəfat edən sənətkar həm Azərbaycanda, həm də bütün dünyada peşəkar senarist, dramaturg və rejissor kimi tanınırdı. Zəngin yaradıcılığa malik Rüstəm İbrahimbəyovun senari müəllifi olduğu Günəşdən Usanmışlar filmi 1994-cü ildə ən yaxşı xarici dilli film kimi Oscara, eləcə də 47-ci Kan Beynəlxalq Film Festivalında mükafata layiq görülüb. Həmçinin senari müəllifi olduğu digər filmi Urqa Məhəbbət Dairəsi filminin Venesiya Film Festivalında Festivalının Qızıl Şir mükafatına, Avropanın ən yaxşı filmi kimi Berlində Felix mükafatına, ən yaxşı xarici dildə tərcüməyə görə 1992-ci ildə Oscar mükafatına namizədliyi irəli sürülüb. Rüstəm İbrahimbəyovun ssenarisi əsasında çəkilmiş Səhranın Bəyaz Günəşi filmi bir vaxtlar seridə ən çox baxılan film olub. Allah rəhmət eləsin. Azərbaycan Yazıçılar Birliyində Dünya Ədəbiyyatı Dərgisinin İsrail sayının təqdimatı olub. Kitabda müxtəlif janrlarda əsərlər yazan 43 yəhudi müəllifin yaradıcılığı əksini tapıb. Azərbaycan Yazıçılar Birliyinin Bədii Tərcümə və Ədəbi Əlaqələr Mərkəzinin nəşri olan Dünya Ədəbiyyatı Dərgisinin yeni sayı İsrail Ədəbiyyatına həsr edilib. Nəşirdə Azərbaycana biografik cəhətdən birbaşa bağlı, mənşəcə dağ yahudisi olan, daha sonra İsraildə və başqa ölkələrdə yaşayıb yaradan ədiblərin əsərləri təqdim edilib. 298 səhifəli kitabın üz qabığında və içərisindəki rəsimlər əslən Azərbaycandan olan tanınmış yahudi şair və rəssam Rami Meyrə aiddir. Azərbaycanda ilk dəfədir bu həcmdə İsrail ədəbiyyatı təqdim olunur. Xüsusi saya 43 İsrailli müəllifin hekayələri, şeirləri, eyni zamanda İsrail ədəbiyyatının mənbələri ilə bağlı olan məqalələr, esselər daxil olunub. Çıxışlarda Dünya Ədəbiyyatı Dərgisinin İsrail sayı yüksək qiymətləndirilib. Bildirilib ki, nəşr Azərbaycan oxucularının dünya ədəbiyyatında böyük nüfuz qazanan İsrail ədiblərinin daha yaxından tanıdılmasına, eləcə də iki ölkə arasında mövcud ədəbi mədəni əlaqələrin inkişafına böyük töhfədir. Biz hər zaman düşünürük ki, bu mədəni ədəbi əlaqələrin artması da çox vacibdir iki xalq arasında. Siz bilirsiniz ki, dünyada yahudilər dünya ədəbiyyatında çox böyük nüfus qazanmış şairləri var, yazarları var, sənətkarları var və təbii ki, onları bizim oxucuların tanıması vacibdir. Həm də onların yazdıqları ilə, yazdığı əsərlərlə o xalqı, o xalqın həyatını, düşüncəsini tanımaq, daha yaxından tanımaq imkanı daha genişdir. Dünya Ədəbiyyatı Dərgisinin İsrail sayının baş redaktoru tanımış tərcüməçi və ədəbiyyatşünas Seyfəddin Hüseynlidir. Nəşir ingilis, rus və ivrit dilindən tərcümə olunub. Ayşən Bəşirova, Nuran Ələkbərli, Mədəniyyət Xəbərləri. Azərbaycan multikulturalizmin elmi, fəlsəfi və ictimai publistik qaynaqları adlı kitabın təqdimatı olub. Nəşrin elmi redaktoru, Azərbaycan Dillər Universitetinin rektoru Profesor Kamal Abdulla qeyd edib ki, Azərbaycanda multikulturalizm, tolerantlıq və dini dözümlüyün inkişafı qədim dövlətçilik ənlərinə söykənir. Ölkəmizin zəngin mədəni irsə və tolerantlıq ənlərinə malik olması beynəlxalq arenada da tanınır. Trilogiyanın ikinci kitabının nəşri də Azərbaycandakı çox konfessiyalı mühitin bütün dünyada təbliğ olunması məqsədi.
İlk olarak Azərbaycan multikulturalizminin ədəbi bədii qaynaqları kitabı Azərbaycan, Rus və İngiliz dillərində nəşr olundu. İkinci kitabda isə Azərbaycanın tanınmış ictimai, siyasi və görkəmli elm xadimlərinin yaradıcılığında multikulturalizm, tolerantlıq, birgə yaşayış ideyaları bu kitabda öz əksini tapıbdır. Və bu seriyanın üçüncü kitabı isə Azərbaycan multikulturalizminin siyasi, hüquqi qaynaqları olacaqdır. Turizm sahəsi üzrə həm peşə təhsili almaq, həm də praktiki məşğələlər keçmək. Turizm sahəsində dual təhsil proqramı bu imkanı yaradır. Artıq proqramın əhatə dairəsi də genişləndirilir. Təfərrüatlar əməkdaşımız Nuray Mustafanın süjetində. Turizm sahəsində dual təhsil proqramı sözü gedən sahədə peşə təhsilli kadr hazırlığının gücləndirilməsini nəzərdə tutur. Proqram müddətində ilk bir ayı təhsil müəssisəsində keçirən tələbələr ilkin baza biliklərə yiyələnir. Seçilənlər daha sonra otellərdə təcrübə keçirlər. Ümumilikdə peşə təhsilinə daha çox gənclərimizi biz cəlb etmək istəyirik. Keçən ildə son 3 ilin dinamikasına baxsaq, həm artım olub qəbul sayında, həm də bizim plan yerlərimizdə. Növbəti illərdə də belə olacaq. İndiyə qədər reallaşan belə layihələrdə 60-a yaxın tələbə iştirak edib. Hazırda layihə Bakı və Qəbələdə 2 ixtisas üzrə icra olunur. İşğaldan olmuş ərazilərdə yaradılacaq İAŞ-ın müəssisələri, eyni zamanda turizm müəssisələrində bu tipli kadrlar çox böyük tələblər, çox böyük ehtiyaclar olacaq ki, hesab edirik ki, bu ərazilərdən, bu yerlərdə həmin işlərin çalışması üçün belə proqramlara çox ciddi ehtiyac var, tələb var. Bu, bütün həyata keçirilən proyektlərin yalnız bir hissəsidir, bir komponentidir. Buna oxşar, buna bənzər digər proyektlər də həyata keçirilir, təlimlər təşkil olunur. Dual təhsil proqramı çərçivəsində hazırda 8 otellə sıx əməkdaşlıq edilir. Proqramın əhatə dairəsinin növbəti illərdə genişləndirilməsi nəzərdə tutulub. Bütün regionları əhatə etməsi planlaşdırılır. Nuray Mustafa, Xalid Əliyev, Mədəniyyət Xəbərləri. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin əlilliyi olan şəxslərin peşə əmək rehabilitasiyası mərkəzinin yetirmələrinin əl işlərindən ibarət Şuşa ili Şuşa Zəfəri adlı sərgi təşkil olunub. Əngəlliyi əngəl bilməyən yaradıcı sənət sahibləri. Onlar üçün incəsənətin sərhədi yoxdur. Buna Mədəniyyət və İncəsənət Universitetində təşkil edilən Şuşa ili Şuşa Zəfəri adlı sərgidə bir daha şahid olduq. Burada təqdim edilən bütün sənət nümunələri Sosial Xidmətlər Agentliyinin əlilliyi olan şəxslərin peşə əmək reabilitasiyası mərkəzinin yetirmələrinin əl işləridir. Xanımlar üçün bəzək şalı hazırlayıram. Yəni, əl işlərinin hazırlanması müəyyən vaxt ərzində hazırlanır. Xanımlar üçün qolbaqlar, sonra boyunbağlar, sonra dipçəklərdə belə muncuqlardan güllər hazırlanır. Əllərin peşə əmək reabilitasiya mərkəzində rəssamlıq kursunda oxuyuram. Burada da rəsm əsərlərindən Azərbaycan-Türkiyə dostluq rəsmini yaratmışam yağlı boya ilə. Ekspozisiyada Zəfər, Şuşa, Azərbaycan tarixi, Novruz və digər mövzular üzrə rəsm əsərləri, xalça nümunələri, oyma sənətinə aid olan əl işləri təqdim edildi. Sərgidə əlilliyi olan 14 nəfərin ümumilikdə 500-ə yaxın müxtəlif mövzulu əl işləri təqdim edilir. Onlar arasında biz vətən müharibəsində dəmir yumruq ətrafında birləşən qazilərimizin də əl işlərini görə bilərik. Burada hal-hazırda əl işlərimiz xarı bülbül belə işləri ən çox biz görürük. Əvvəldən heç belə heç bacarmamışam, bilməmişəm. O ki, peşə reabilitasiya mərkəzinə gəldikdən sonra orada bu şeyləri və orada müəllimlər bizə öyrədib. Sosial Xidmətlər Agentliyinin əlilliyi olan şəxslərin peşə əmək reabilitasiyası mərkəzi qazilərin də müxtəlif peşə vərdişlərinə yiyələnməsində mühüm rol oynayır. Əlilliyim təsdiq olandan sonra məni çağırdılar reabilitasiya mərkəzində Ramanlıya. Və orada həvəsim uyandı xalçaçılığa və yavaş-yavaş xalçaçılığı öyrəndim. 5 ay ərzində bunu toxuyub qutardım. Sərginin açılış mərasimində çıxış edənlər bu cür tədbirlərin təşkil edilməsinin əlilliyi olan şəxslərin yaradıcılıq imkanlarının genişləndirilməsi, istedadlarının üzə çıxarılması və inkişaf etdirilməsi baxımından çox vacib olduğunu vurguladılar. Həmçinin bildirildi ki, Peşə Əmək Rehabilitasiyası Mərkəzində 15-29 yaş qruplarını əhatə edən əlilliyi olan şəxslərə peşə hazırlığı və peşə reabilitasiyası keçirilir. Ötən dövrdə mərkəzə 2200 nəfər əlilliyi olan şəxs qəbul edilib. Bu il mərkəzin Xaçmaz rayonunda filialının açılması
yaradılması, eləcə də agentliyin 10 müəssisəsində sosial reabilitasiya kabinetlərinin yaradılması nəzərdə tutulub. Sosial Xidmətlər Agentliyi ilə universitet arasında memorandum imzalanmışdır ötən ildə və bu sahədə uşaq əlilli olan şəxslərin peşə öyrənməsində və s. digər inteqrasiya tədbirlərinin həyata keçirilməsində birgə tədbirlərimiz həyata keçirilir. Bu da ənənəvi tədbirlərimizdən biridir. Sərgi qonaqların və tələbələrin böyük marağına səbəb oldu. Gülnəz Hacıyeva, Heydər Rəsulzadə, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Prezident İlham Əliyevin Gəncəyə sonuncu səfəri zamanı Gəncə Dövlət Dram Teatrının yeni binası da istifadəyə verildi. Mədəniyyət Ocağında ilk tamaşa nümayiş olunub, səhnə əsəri haqqında daha ətraflı Xaliq Qurbanlının reportajında. 2014-cü ildə Prezident İlham Əliyevin iştirakı ilə təməli qoyulan Gəncə Dövlət Dram Teatrı Qafqazın ən böyük sənət məbədlərindəndir. Bu ilin 30 yanvarında ölkə başçısının açılışında iştirak etdiyi Mədəniyyət Ocağında ilk tamaşa oynanılıb. İlk premyera olan tamaşamızı Müşahabə xanım Əsəd Məmmədlinin Cavad xan tarixi dramı ilə teatr sevərlərin görüşünə gəldik. Tamaşa Gəncənin sonuncu hökmdarı Cavad xanın yurda sevgisindən, şəhərin tarixindəki xidmətlərindən, onun azadlıq uğrunda işğalçılara qarşı apardığı mübarizədən bəhs edir. Baş rolları əməkdar artist Elxan Yunis, xalq artisti Pərvanə Qurbanova oynayır. Mən inanıram ki, bu səhnəmizdə zalımıza baxanda sevinəcək hər zaman. Niyə? Zalımız dolu olacaq, alqışlarımız bol olacaq. Sisyanov obrazını oynayıram. Cavad xan bizim milli tarixi yaddaşımızda milli qürurumuz, milli qəhrəmanımız kimi nə qədər yaşayacaqsa, bunun əksinə Sisyanov da bizim bir düşmənimiz Gəncəni işğal eləyən bir general kimi, bir mənfi ünsür kimi həmişə yaddaşlarda qalacaq. Aktyorların məharətli çıxışı səhnə əsərini daha baxımlı edib. Tamaşa maraqla qarşılanıb. Xaliq Qurbanlı, Ədiqə Mustafayeva, Fuad Quliyev, Günel Habilqızı, Mədəniyyət Xəbərləri. Onun adı çəkiləndə çöhrələrə gülüş qonur xalq artisti Bəşir Səfəroğlu. Yumoru ilə həm də düşündürməyi bacaran sənətkarın anadan olmasından 97 il ötür. Sevinç Hidayətin sürətinə baxaq. Mənim ədəxlimə adım çəkirsən? Sən öləsən, sən öldürəcəm. Sən öl, öldürə. Sən öl, ölməlisən. Sən öl, öldürə. Sən uzunu uzatmasan. Milli Kino və Teatrının ciddi yumoru ilə seçilən sənətkarıdır Bəşir Səfəroğlu. Oynadığı rollarda işlətdiyi duzlu məzəli kəlmələr aforizmə çevrilib. Bəşir Səfəroğlu ilk dəfə səhnəyə 14 yaşında çıxıb. Sivil tamaşasında gündüz rolunu oynayıb. Teatrla yanaşı kinoda təkrarsız obrazlar yaradıb. 7 filmə çəkilib. Aygündə Əmirxanın dostu, Qərbi Əhvalatda Cəmil, Əhməd Hardadırda Sərxoş, Ulduzda Gülümsərov, Hoca Nəsrəddinin 12 qəbri filmində Nəsrəddin, Yunşalda Kişi və Yaşamaq Gözəldir Qardaşımda Səfər. Evimizə gələn var, cəhənnəmə gələn var, yenə gəl kimdir onlar? 1966-cı ildə Tacik Film Kino Studiyasında məşhur Sovet kino rejissoru Klementi Minc Hoca Nəsrəddinin 12 qəbri filmini çəkir. Və bu filmdə Hoca Nəsrəddin rolunu ifa etmək üçün o məhz Bəşir Səfəroğlunu dəvət edir. Və bu filmdə çox maraqlı bir aktyor ansamblı toplanmışdı. Burada rus aktyorlarından çox məşhur Aleksey Smirnov, Yevgeni Vesnik, eyni zamanda Özbəkistanın və SSR-nin xalq artisti Pir Mühəmmədov, eyni zamanda Tacikistanın və SSR-nin xalq artisti Stalina Azamatova kimi aktyorları dəvət eləmişdir. İstedadı ilə Azərbaycan xalqının sevilməsinə çevrilən aktyor 1964-cü ildə əməkdar artist, 1968-ci ildə isə xalq artisti fəxradına layiq görülüb. Bu, onun istedadına dövlət tərəfindən verilən qiymət idi. Ən böyük dəyər isə xalqın sevgisi oldu sənətkarın.
Onu yaşadan da elə qəlblərdəki bu sevgidir. Bugün Bəşir Səfəroğlu aramızda olmasa da, o bənzərsiz obrazları ilə hər zaman qəlblərdə yaşayacaq. Sevinç Hidayət, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri. Milli İncəsənət Muzeyində Mehmet Akif Ersoy'un xatirəsi anılıb. İstiqlal marşı necə yazıldı və necə qəbul edildi adlı tədbir Türkiyənin Azərbaycandakı səfirliyinin nəzdində fəaliyyət göstərən Bakı Yunus Emre İnstitutunun təşkilatçılığı ilə keçirilib. Ədibin həyat və yaradıcılığından söz açılıb. Qeyd edilib ki, 1921-ci ilin martın 12-sində qəbul edilən İstiqlal marşı onun şah əsəridir və Türk tarixini özündə əks etdirən qəhrəmanlıq şeiridir. Mehmet Akif Ersoy, yakın 150 yıllık siyasi ve edebi tarihimizin en namuslu ve en dürüst adamlarından birisi olmanın yanında büyük bir şair ve büyük bir kahraman olarak Türk Edebiyatı'nın en önemli isimlerinden biridir. O 150 yıllık tarihimiz içerisinde kelimenin gerçek anlamıyla büyük bir kahraman ve rol model alınacak tek bir şahsiyettir. Milli rəqslərimizin mahir ifaçısı, baletmeister, pedagog və ilk Azərbaycanlı balerina Qəmər Almazsadənin anadan olmasından 107 il ötür. Bu münasibətlə Bakı Xoreografiya Akademiyasında keçirilən tədbirdə görkəmli balerinanın tələbələri onunla bağlı xatirələrini bölüşüblər. Bildirilib ki, Qəmər Almazsadə məharətli ifası ilə səhnədə həmişə əsl sənət inciləri yaradırdı. Obrazlara verdiyi yeni nəfəs, öz dəst xətti onu hamıdan fərqləndirirdi. Sənətkar məharətli oyunu ilə Gülşən baletində Gülşənin, Esmeralda'da Esmeralda'nın, Don Quixote'da Ketrin'in, Yeddi Gözəldə Ayşənin daxili dünyasını ustalıqla açıb. Vurğulanıb ki, baletmeister 1940-cı ildə həyat yoldaşı Əfrasiyab Bədəlbəylinin Qız Qalası baletindəki çıxışı ilə Gülyanaq partiyasının ilk ifaçısı kimi adını tarixə yazıb. Tədbirin sonunda Qəmər Almazadənin həyat və fəaliyyətindən bəhs edən video çarx nümayiş etdirilib. Əməkdaşımız Fəridə Hüseynli isə zərgərlik sənətindən danışacaq. Onun qəhrəmanı gümüşdən maraqlı zinət əşyaları hazırlayır. Sənətkarın əl işləri ilə yaxından tanış olaq. His və duyğuların sənətidir, dərin düşüncə tərzidir zərgərlik. Bu sahədə çalışanlar onu belə təsvir edirlər. Yüksək səbir, dəqiqlik və zövq tələb edir insandan. 2004-cü ildən bu sənətdəyəm. Atamdan öyrənmişəm bu işi. 12-13 yaşım olandan işləyirəm zərgərlikdə. Uşaqlıqdan həvəsim var idi deyənə atam gətirdi, öyrətdi mənə. Zərgər artıq 18 ilə yaxındır bu sənətlə məşğuldur. Daha çox gümüşdən zinət əşyaları hazırlamağı sevir. Gördüyümüz bu üzük isə Xəlil Rəhimzadənin ilk əl işi olub, üzüyün materialı isə gümüşdür. Ustanın daha çox gümüşə üstünlük verməsi də təsadüfi deyil. Deyir, keçmişdə gümüşü tibbdə geniş istifadə edirdilər. Yəni, sağlamlıq üçün faydalıdır, həm də bəzək əşyası kimi də populyardır. Sənətkar gümüşdən kiçik ölçülü suvenirlər də hazırlayır. Əvvəl ən çox zinət əşyaları tələbat var idi, indi köklənmişik ən çox suvenirlərdə, dövlət atributlarında. Aksesuarlarda, yəni belə şeylərdə. Hər işə 2-3 gün, bəzən daha çox vaxt sərf edir. Əvvəlcə, əl işinin eskizini çəkir, sonra metalı əridərək forma verir. Müxtəlif proseslərdən keçdikdən sonra metal parçası göz oxşayan zinət əşyasına çevrilir. Bu üzük 3D qrafikada işlənir, zebrajda işlənir, verilir polimerə, 3D printə, yəni polimerdən çıxarılır, verilir litiyoya, Litiyodan sonra gəlir zərgər işdir. 3D qrafikalı zinət əşyaları arasında aslan və qurt təsvirli üzüklər, qartal, ilan təsvirli boyun bağlar xüsusilə seçilir. Həm görünüşünə, həm də onlara olan tələbata görə. Usta deyir ki, gümüş zərgərlik məmulatlarına maraq heç vaxt azalmır. Keçmişdə olduğu kimi gümüş əşyalar indi də dəbdədir. Bu isə qədim sənətin yaşamasına, gələcək nəsillərə ötürülməsinə imkan yaradır. Fərdə Hüseyindi, Urfan Əliyev, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.
Dünya şöhretli İspan musiqiçi Alejandro Sanz konsertlerini bərpa edir. Qastrol səfərlərinə İspanyanın iki şəhəri də daxildir. Alejandro iyunun 4-də Madrid, iyunun 16-sında isə Sevilya'da pərəstişkarlarını sevindirəcək. Xatırladaq ki, musiqiçi 2019-cu ildə pandemiya səbəbindən yarımçıq qalan dünya turunu bərpa etmək üçün bir sıra konsertlər vermək niyyətindədir. Van Gogh və Zeytun Ağacları adlı sərgi məşhur rəssamın doğma vətənində Niderlandda açılır. Müxtəlif muzeylərdən toplanan 25 əsərdən ibarət ekspozisiyada Zeytun Ağacları silsiləsini bir yerdə görmək mümkün olacaq. Çox tablonun müəllifi olan Vincent van Gogh dünya rəssamlığı tarixində post-impressionist fırça ustası kimi tanınır. Niderlandlı məşhur rəssamın əsərləri arasında peyzajlar xüsusi yer tutur. ...1888-1889-cu illərdə Fransanın müxtəlif şəhərciklərini gəzən Van Gogh günümüzdə şah əsər hesab olunan tablolarını ərsəyə gətirib. Kətana köçürdüyü təsvirlər arasında Fransanın cənubunda yerləşən Saint-Rémy-de-Provence şəhərindəki zeytun bağları da var. Rəssamın zeytun ağaclarını əks etdirdiyi silsilə əsərləri ilk dəfə nümayiş olunacaq. Niderlanddakı Van Gogh Muzeyində təşkil olunacaq ekspozisiyada müəllifin ilin müxtəlif fəsillərində, hətta günlərdə fərqli rakurslardan kətana köçürdüyü zeytun ağacları təqdim ediləcək. İlk baxışdan eyni görünsə də, hərəsi bir sujet əks etdirən 25 əsərdə Van Gogh sevdiyi rəng çalarlarından istifadə edib. Qardaşı Teo'ya yazdığı məktubda zeytun ağacları məxsusidir və bu gözəlliyi hər detalı ilə təsvir etməyə çalışıram deyən Van Gogh psixoloji rahatlığı təbiətin təsvirində tapırdı. Nümayiş olunan tablolarda da tamaşaçını elə zəriflik, mənəvi sakitlik və sonsuzluq cəlb edir. Sərgi iyunun 12-sinə kimi davam edəcək. Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, sağlıqla qalın.